Bunlar göndermiş. Çatıblar uşa oradadılar. Çattılar. Niye? Oradakiler kimdi? Var su. O şeyleri gönderim de oraya elle söndürenleri. Elle söndürenler var orada. Aparatla ne? Vay Noruz'un te... Niye? Tam söndü o. He? Su da tekinesine tam sönse arkaya gidelim burada. Yo yo. Gelir pajarını gelir. Gelir buraya. Eve kesmez. Reis, teyaren vertelatla danıştın. Ey Allah, ey Allah, ey Allah. Dedim ona bursun işte. Şu, sağ ol, sağ ol. Dehşet diye. Rahmete giden indi o. Atasının da. Thank you.
yapabilirsiniz. Yapacağım. Alo. Ne kitabın içindeydim abi? Salam salam kardeş. Belim uyandı. Kefin yakışı olsun. Allah kefin olsun. Bir sen geldin mi? Bizim başımız karışık idi kentte. Eşiğimiz yanıp tuttu. Hele burada, hele sağ ol, Allah kömeğin olsun. Hele burada yani cemaat kolu var, kömeği gidiyor. Bak o bela. Allah size hani sana da kömek olsun. Ali neyin onu dedi? Bir buna bakalım, bir buna gidiyor, dur kaç oradan. Bir burada olur, bir buna, gel kaç oradan. Kaç burada olur. Gel burada. Ya bakalım bu lan. Gidip yok şu. Daha dola var bir. Aktarsın. Sonra ne oldu abi? Şimdi diyelim ona. Ya üstünde varsa atar. Verir. Bizim burada arı saklıyorduk yayda. Şimdi burada yoktu. Burası da haber verdiler. Biz geldik orada vagonumuz vardı. Arının yanında yattık. Geldik onun bir şeyine. Yangın ne çent gündücedir? Seferimizde dördüncü gündü. Hangi istikametler yanın? Valla ben eşittiğime göre Dağ Bilici, ne bileyim aralar. Ben buralı değilim. Ben özüm Laçın rayonu. Elə təsadüfən gəlmiş baxmağa. Bir qardaşlarım da aşağıda idi. Elə bu aranı kəsdi ki, bir yana keçməsin. Amma yangın hədə davam edir. Deyil, ora gedib çıxıb bütün hər yer yani. O deyil, otaya baxın meşə. Özü səkmək. Adım Asifdir. Soyadınız? Soyadım Musayev. Nasıl kənddəsin? Özüm Kənov kəndindəyim, bura yaxın kənddir. Deməli, Kənov kəndi bu gördüyünüz yanan əraziyə yaxın bir kənddir bu tərəfdə. Bu ərazi nədir? Bu ərazi Çayqışlaq kəndi. Çayqılar alı böyük hazırda Qubara bax da kəndisi kəndin ətrafı bu bağlar var yani istikameti kent tarafı olan kendi istikametinə də yangın devam etir. Bak bu istikamətə yayılır yangın. Bak ki de qabaqdan da bak oradan çek bak. Hal-hazırda deməli var deməli söndürməyə çalışırlar buranı və bir dənə təyyarə var. O təyyarə ilə də deməli dəstək gəlir və söndürməyə çalışırlar ərazini. Bax o hissə görürsüz, bax. Bax kəndin ətrafıdır. Bax o kəndin ətrafıdır. Orada dağlıq hissədir. Küləyin istiqaməti bu tərəfdir. Yəni kənd tərəfə gedir. Hal-hazırda yanğının istiqaməti kənd tərəfədir. Yəqin ki, vertolyot və təyyarə gəlib buranı söndürəcək, çünki çox təhlükəli vəziyyət də lazımdır burada.
bax, bax. Bax, üzü düz kəndə tərəf gedir. Həmçinin də dağa tərəfdə qalxa bilər yağın. Yaxınlaşdıra bilirsən. O deyil, o deyil. Orada. Zahmete gelen indi o. Atasının zahmeti. Yapabilirsiniz. Yapacağım. Alo. Ne kitap oynasın dedim hani. Salam salam kardeş. Müellim uyandı. Keyfin yakışı olsun. Bu
uşaqlarımız. Bax, nə əziyyətdə çəkirlər. Meşənin içində tüstü boğulur. Meşənin içini əllə söndürür. Kanistirlərinə su daşıyıblar. Allah köməkləri olsun. Sağ olsun bu uşaqlar. Hamısı kənd uşaqlarıdır. Müharibədə iştirak eləyənlərdir. Baxın. Sağ ol, ulan. Sən ki, əziyyət çəkib bura gəlmişsən, Allah köməyin ol. Götür kanistri. Boş tutsa götür yuxarı. Dolu deyə bu. Hə, saxla, ver, tök ver deyə. Hə, dolu kanistri verim bura. Götürəm iki dəvə. Götürəm iki dəvə. Sağ olsun, bana bu uşaqlar da əsas iştirak eləyən. Bax, bax. Çox dikdi, çıxmaq olmur. Polis kimin deyir? Bak, çıxa buna kömək gəlir. Al ağacı. Al ağacı, tut Bəxtiyar oradan, o dağ kine, o da çıxsın. Hacet Bey oradan çıxsın. Bak, tut ağacı dağ, da o çıxan isləmə ataram. Özüm de gəlir. Tut ağacdan. Tut, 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 tut. Demə kanistirləri də atmalıyam.